Xilasedici jiletlər baş hissədən geyinilir. Geyindikdən sonra kəməri mümkün qədər bərk sıxın və artıq hissəni əsas kəmərin arxasında gizlədin. Jiletin sağ yuxarı hissəsində yerləşən xüsusi mayaq üzərindəki düyməni sıxdıqdan sonra aktivləşir. Bundan başqa, diqqəti cəlb etmək üçün jiletin sol hissəsində fit yerləşdirilib. Don your life jacket by positioning your life jacket over your head. Bring the belt around your back and tighten the belt by pulling on free end and hide remained part of the belt behind your back. Light located on the upper right side of the jacket must be activated manually by pressing the button. There is also a whistle attached at the left side of the jacket.